Zahirdə hər gördüyümüzün bir pərdə arxası var. Ona görə diqqətli olmalıyıq. Hər nə görürüksə, bu bizi ona inanmağımıza səbəb olmamalıdır. Biz görürük ki, düşmən bəzən özünü haqq tanıtdırmaq üçün, özünü düzgün tanıtdırmaq üçün müxtəlif donlara girir. Hətta görürsən, elə gözəl bir işlərlə qabağa gəlir. Ətraf mühitin qorunması, nə bilim, yaşıllığın qorunması, bir sıra bu cür proqramlarla milyonlarla pul xərcləyir. Niyə? Ümumi insanların etimadını qazansın. Onları inandırsın. Onlar ona inansınlar. Hədəf budur. Bunu eləmək istəyir. Bizi inandırmaq istəyir. Gecə-gündüz çalışır ki, insanları inandırsın, hamı ona məsum gözü ilə baxsınlar. Amma bunların pərdə arxası var, diqqətli olmalıyıq, inanmamalıyıq.